Halogenlər. Halogenlər kimyəvi elementlərin dövri sistem cədvəlində 7-ci qrupun əsas yarım qrupunda yerləşir. Fluor, klor, brom, yod və astat halogenlərdir. Biz bu dərsdə halogenləri və onların daxil olduqları əsas reaksiyaları öyrənəcəyik. Nəzərdən keçiriləcək əsas reaksiyalar əvəzetmə reaksiyaları, metallarla və hidrogenli reaksiyalar olacaq. Halogenlər molekulyar halda zəhərli olsalar da, onların birləşmələri gündəlik həyatımızın bir çox sahəsində özlərinə tətbiq sahəsi tapıblar. Bütün halogenlərin valent elektron təbəqəsində 7 elektron mövcuddur. Onlar çox rahat şəkildə daha bir elektron qəbul edərək mənfi bir yüklü iona çevrilə bilirlər. Qrup üzrə yuxarıdan aşağıya doğru gəldikcə, elektron təbəqələrinin sayı artdığına görə atom radiusu da artır. Nəticə itibarilə onların ərimə və qaynama temperaturları, həmçinin sıxlıqları da artmış olur. Fluor və xlor qaz, brom maye, yod və astat isə normal şəraitdə bərk halda mövcud olan halogenlərdir. Fluor sarı rəngli, xlor sarımtıl yaşıl rəngli qaz, brom isə qırmızı qonu rəngli mayedir. Yod bənövşəyi sublimə edən bərk maddədir. Astat qara rənglidir, bərkdir və radioaktivdir. Qrup üzrə yuxarıdan aşağıya doğru gəldikcə, halogenlərin kimyəvi aktivliyi azalır. Ona görədir ki, hər bir halogen özündən aşağıdakı halogendən daha fəaldır. Nisbətən fəal halogen digər halogeni birləşmələrindən sıxışdırıb çıxara bilir. Biz bu əvəzetmə reaksiyalarını kalium xlorid, kalium bromid və kalium yodidin suda məhlullarının köməyi ilə göstərə bilərik. Nəzərinizə çatdırırıq ki, bunların hamısı halogen tərkibli kimyəvi birləşmələrdir. Xlorlu suyu kalium bromidin üzərinə əlavə etdikdə nə baş verir? Əmələ gəlmiş məhlul brom tərkibli olduğu üçün qırmızı qonu rəng alacaq. Eyni nəticəni xlorlu suyu kalium yodidin suda məhluluna əlavə edərək ala bilərik. Xlor yoddan daha fəal olduğu üçün sərbəst yodun alınması ilə müşahidə olunan əvəzetmə reaksiyası baş verəcək. Reaksiyada molekulyar yod alındığından məhlul tünd qəhvəyi rəng alacaq. İndi isə bromlu suyun əvvəl istifadə olunan 3 məhlula əlavə edilməsindən sonra nəyin baş verəcəyini müəyyənləşdirməyə çalışaq. Xahiş olunur ki, videonu saxlayıb bu barədə düşünəsiniz. Qərar verdikdən sonra davam edəsiniz. Bromlu suyu kalium xlorid üzərinə əlavə etdikdə yeni məhlul qırmızı qonur rəngə çalır. Amma brom xlordan pasiv olduğu üçün əvəzetmə reaksiyası baş vermir. Bromlu suyu kalium bromidin üzərinə əlavə etdikdə də heç bir reaksiya getmir. Bromlu su kalium yodidin üzərinə əlavə olunduqda isə brom kalium yodiddəki yodu əvəz edəcək. Nəticədə yodun iştirakı səbəbindən alınmış məhlul tünd qəhvəyi rəng alacaq. Yodlu su adı çəkilən 3 məhlula əlavə olunduqda heç bir əvəzetmə reaksiyası baş vermir. Çünki yodun fəallığı xlor və bromun hər ikisindən azdır. Halogenlər bəzi metallarla reaksiyaya girib duzlar əmələ gətirirlər. Ən çox rast gəlinən halogen metal tərkibli birləşmə natrium xlorid və ya xörək duzudur. Natrium xlorid dənizlərdən və ya duz mədənlərindən çıxarılır. Onu qızdırılmış natrium metalı ilə xlor qazının reaksiyasından əldə etmək olar. Reaksiya eksotermik olduğu üçün bunun laboratoriyada aparılması məsləhət görülmür. Halogenlər hidrogenlə reaksiyaya girərək hidrogen halogenidləri əmələ gətirirlər. Bu reaksiyalarında əksəriyyəti eksotermikdir. Məsələn, hidrogen və xlor qazları reaksiyaya girərək hidrogen xloridi əmələ gətirir. Sonda məzmun olaraq ümumiləşdirək. Halogenlər 7-ci qrup elementləridir.
onların əvəz etmə reaksiyaları birləşmələrdə daha fəal halogenin digərini əvəz etməsi ilə müşahidə olunur. Halogenlər bəzi metallarla reaksiyaya girib müvafiq metal halogen tərkibli birləşmələr. Hidrogenlə reaksiyaya girdikdə isə hidrogen halogenidlər əmələ gətirirlər. Bu video Azərbaycan Respublikası Təhsil Nazirliyinin təşkil etdiyi Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 1-ci qrant müsabiqəsində qalib olmuş Kimyafobiya ilə mübarizə layihəsi çərçivəsində tərcümə edilib.